Şiddətli baş ağrılarına son sehirli həblər artıq İngiltərədə satışa çıxarıldı. Miqren üçün yeni müalicə üsulu yaradılıb, həb olaraq alınacaq dərman İngiltərədə istifadə olunur. National Institute for Health and Care Excellence kimi nəzarət təşkilatının sınaq müddətində bəzilərində təsirli olan dərmanın milli səhiyyə xidmətlərində istifadə edilməsinə, NICE Institute for Health and Care Excellence klinik nəzarət təşkilatının sınaq müddətində təsirli olan dərmanın milli səhiyyə xidməti tərəfindən istifadəsinə icazə verilib. Xroniki və epizodik miqrenin profilaktik müalicəsində istifadə ediləcək dərmanın tezliklə bütün insanlara əl çatan olmağı gözlənilir. Dünyada hər 7 nəfərdən birində miqren var. Miqren şiddətli baş ağrıları ilə özünü göstərir. İnsanın gündəlik fəaliyyətini çətinləşdirir. Qeyd edək ki, qadınlar kişilərə nisbətən miqrenə daha çox meyillidir.